Qida təhlükəsizliyi haqqında qanun layihəsi Milli Məclisdə birinci oxunuşda qəbul edildi. 9 fəsil, 40 maddədən ibarət olan qanun layihəsi Azərbaycanda ilkin istehsal istehsal və emal edilən ölkəmizlənin arasında idxal olunan qida məhsullarına, hətta belə qida məhsullarının ilkin istehsalı, istehsallı, emalı, dövriyyəsi, utilizasiyası və məhfedilməsi mərhələlərinə şamil olunmur. Layihədə göstərilir ki, yerli qida və yem məhsullarının rəqabət qabiliyyətliyinin və ixrac potensialının artırılması, onların ilkin istehsalı, istehsallı, emalı, dövriyyəsi və utilizasiyası sahəsində sahibkarlığın inkişafı üçün əlverişli şəraitin yaradılması sahələri dövlət tərəfindən tərzimlənir. Qanun layihəsində qida təhlükəsizliyi sahəsində dövlətin vəzifələri, əsas prinsipləri, istehlakçıların hüquqlarının müdafiəsi və qida təhlükəsizliyi sahəsində texniki normativ hüquq aktlarının hazırlanması və qəbulu ilə bağlı məsələlər öz əksini tapıb. Milli Məclis Azərbaycanda xüsusi təyinatlı qida məhsulları ilə bağlı layihəni də birinci oxunuşda qəbul etdi. Layihədə xüsusi təyinatlı qida məhsulları təsnifatlaşdırılır. Bunlar uşaq orqanizminin fizioloji tələbatlarına cavab verən və 3 yaşına qədər uşaqların qidalanması üçün nəzərdə tutulmuş qida məhsulları gündəlik qida rasionunun tam dəyişdirilməsini təmin edən bədən kütləsinin azaldılması baxımından enerjinin məhdudlaşdırılması üçün istifadə edilən Dietik qida məhsulları insan orqanizmində zərərli amillərin xroniki təsiri ilə şərtlənən pozuntuların qarşısının alınması məqsədi ilə xüsusi qida rasionlarında istifadə olunan müalicəvi, profilaktik qida məhsullarıdır. Xüsusi təyinatlı qida məhsulları üçün istehsal tərəfləri də müəyyən edilib. İstehsalçı müvafiq istehlakçı qruplarının fizioloji tələbatlarının təmin edilməsi, tərkibinə yalnız qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktlarla müəyyən edilən vitaminləri, mineralları və amin turşularını Onların yol verilən hədləri çərçivəsində qatmalıdır. Qida subyektləri bioloji aktiv qida maddələrinin emalı zamanı yalnız qida təhlükəsizliyi səyləsinə texniki normativ hüquqi aktlarla müəyyən edilmiş vitaminlərdən və minerallardan istifadə edə bilərlər. Bioloji aktiv qida maddələrinin yemalına və dövriyinə, həmin maddələrin müvafiq icra ixtimati orqanının müəyyən etdiyi orqan tərəfindən bu qanunun 25.1-ci maddəsinə əsasən qeydiyyatı aparıldıqdan sonra icazə verilir. Bioloji aktiv qida maddələrinin yemalı və dövriyinə dair tələblər qida təhlükəsizliyi sayəsində texniki normativ hüquqi aktlarla müəyyən edilir. Bioloji aktiv qida maddələrinin emalı və dövriyyəsinə dair tələblər qida təhlükəsizliyi sayəsində texniki normativ hüquqi aktlarla müəyyən edilir.